Salam əziz izləyicilər. Gördüyünüz bugünkü avtomobillər BMW 3-cü seriya Efatos dizel mühərrikli avtomobildir. Bu avtomobilin problemi boğulma ilə bizə yaxınlaşıb. Sürücü bizə bildirir ki, avtomobil boğulur, yaxşı çəkmir. Və mən indi onun boğulma səbəbini araşdırıb sizə göstərəcəm və o problemi aradan qaldıracağım. Deməli, biz bunu ilk öncə diagnostika vasitəsi ilə yoxluyuruq. Səhv kodları, hava miqdarından şikayet var. O qurum filtrinin tutulma faizi var, qramı var. Onu mən sizə indi göstərmək istəyirəm. Tutulma çoxdur, 45 qram qurum var. Bəli, gördüyünüz kimi saç filtri yuyuldu, təmizləndi. Aparatın bizə təqdim elədiyi çəkim mən sizə göstərim. Deməli, burada bunu çıxardaq. İlk öncə 72% tutulma ilə və yuyulandan sonra 5%-a düşdü. Bunu da biz maşının üstünə quraşdırdıqdan sonra adaptasiya eləyirik və onunla da düşür 0%-a. Təmiz saxlamağın yolu da ki, avtomobil yüksək devirlə sürülməlidir. Yerində işlətmək olmaz. Qış vaxtı maşını qızdırmaq olmaz. Avtomobil tam hazır vəziyyətdədir. Saç filtri adaptasiya elədi, üzərinə quraşdırıldı. Avtomobilin yəsinə təhvil verəndə bir yerdə sürüb yoxlayacağıq. Saç filtrin tutulma səbəbini necə bilə bilər sürücü? İlk öncə cihaz lövhəsində çəkincinin yanması diaqnostika vasitəsilə yoxlanılır. Saç filtrin aşıqası çıxır. Parametrdən baxılır ki, tutulma faizi yüksəkdir və motorda ən bir vacib məsələ budur ki, motorda yağın səviyyəsi artır. Dizelin yağa qarışma səbəbi ilə bu demək ki, saç filtri tutulub. Əgər bu tutulubsa, bu bir mənalı yolmalıdır. Təşəkkür edirəm. Sağ olun.